İki tərəfli əlaqələr və regiondakı vəziyyətlə bağlı fikir mübadiləsi apardıq. Təbii ki, Rusiya ilə Azərbaycan arasında həm ticarətin, həm də investisiyaların həcminin artdığını qeyd etmək lazımdır. Azsabah.com xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Səmərqənddə Şanhay əməkdaşlıq təşkilatının sammiti çərçivəsində Azərbaycan prezidenti İlham Əliyevlə görüşündə deyib. Rusya lideri qeyd edib ki, iki ölkə arasındakı əməkdaşlıq müxtəlif nazirliklər, idarələr və parlamentlər vasitəsilə davam edir. Vladimir Putin Azərbaycan-Ermənistan sərhədindəki gərginliyə də toxunub. Yaxşı ki, koordinasiyalı səylərlə eskalasiya dayandırıldı. Sizinlə görüşmək və bütün bu mühüm məsələlər barədə danışmaq fürsəti əldə etdiyim üçün çox şadam.